Bəli, Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin tam bərpa edilməsinə nail olmaq ilk gündən Prezident İlham Əliyevin fəaliyyətinin ana xəttini təşkil edib. Hər zaman beynəlxalq platformalarda, siyasi müstəvidə Azərbaycanın ədalətli mövqeyini özünə məxsus diplomatik məharətlə əsaslandıran, beynəlxalq platformalarda işğalçı dövlətin baş nazirinə tarix dərsi verən Prezident İlham Əliyev tarixi zəfərə imza atdı. Əməkdaşımız Pərvin Muradzadənin hazırladığı sujetdə ərazi bütövlüyümüz və suverenliyimizi bərpa edilməsinə gedən yolda pragmatik, hadisələri, prosesləri dəqiq qiymətləndirən, məqsəd yönlü, ardıcıl, düşünülmüş xarici siyasət kursu həyata keçirən, verdiyi bütün vədləri gerçəkləşdirən Prezident Ali Başkomandan İlham Əliyevin bu istiqamətdəki fəaliyyətini izləyəcəyik. İ vəsqlisatilni znak. Bizim üçün bir nömrəli məsələ, milli məsələ Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllidir. Hər hansı bir yarımçıq həll bizə lazım deyil. Əgər onlar işğalçını dayandıra bilmirlərsə, Azərbaycan əskəri onları dayandıracaq. Heç bir qüvvə bizim iradəmizə təsir edə bilməz. Düşməni sona qədər boğacaq, ərazi bütövlüyümüzü bərpa edəcək. 2003-cü ildə Möhtəşəm dövlət bayrağı meydanın açılanda mən çıxış edərkən demişdim ki, gün gələcək və Azərbaycan bayrağı işğal edilmiş torpaqlarda, o cümlədən Şuşada qaldırılacaq və bu gün gəldi. Bax, mən buradayam, su qovuşandayam, mən Şuşadayam. Mən Hadrutdayam, mən Xocavənddayam, hər yerdəyam. Siz haradasınız? Cəhənnəmdə, görba gör, statusdan bir yerdə. Vəssalam, qutardı, bitdi. Haradadır bunların müzəffər ordusu, haradadır yenilməz erməni əskəri, Ermənistan ordusu yoxdur. Biz onu məhv eləmişik. Elə dibdən kökdən məhv eləmişik. Deyirlər ki, Erməni tankları əgər müharibə başlayarsa, Bakının küçələrində olacaq. Bütün bu təkəbbürlü ifadələr hamısı zibil yeşiyinə atıldı. Bəli, erməni tankları gəldi Bakıya, onları biz gətirdik. Qarabağ Ermənistandır və nöqtə deyən Ermənistan rəhbərliyi bugün görün nə deyil. Bugün deyir ki, bizə imkan verin ki, 29 min kvadrat kilometr ərazidə biz yaşayaq. Bunu işğal dövründə niyə deyilir? Revanşist qüvvələr baş qaldırır. Ermənistanda bugün də Azərbaycana qarşı ərazi iddiaları ilə çıxış edənlər var. Biz müharibədən dərhal sonra onlara sülh təklif elək. Ancaq yenə də görürük ki, Ermənistan sülh istəmir.
Yine de revanşist fikirlerle yaşayın. Koymayacağız ki bir daha düşman başını kaldırsın. Koymayacağız ki bir daha bizim için tehdit yaratsın. Dünən təxminən saat 13 radələrində antiterror tədbirlərinin başlanması və uğurla başa çatması nəticəsində Azərbaycan öz suverenliyini bərpa etmişdir.